Növbəti oyunumuz Ringo oyunudur. Oyun kartlar və zəngdən ibarətdir. Bu oyun uşaqlarda göz yaddaşı, uyğunlaşdırma, eyniləşdirmə, düşünmə bacarığını, diqqəti, sürətli qərar vermə bacarıqlarını təkmilləşdirir. Kartlarımızda baxın, rəng, rəqəm və simvollar var. Müxtəlif rəng və rəqəm və simvollardan ibarətdir. Oyunu 2 və daha çox şəxs arasında oynamaq mümkündür. Kartları oyuna başlamamışdan əvvəl kartları yaxşıca qarışdırırıq. Sonra oyunçular arasında bərabər paylanılır və hər iki oyunçu bir kart açır. Əgər kartlarda rəng, rəqəm və simvollardan biri uyğun olarsa, üst-üstə düşərsə, onda bunu görən ilk oyunçu zəngi basır və kartları özünə götürür. Kartlarda belə bomba şəkli də gələ bilər. Əgər bomba şəkli gələrsə, kartlar açılan vaxtı, bomba şəkli gələrsə, onda zəngi basmaq olmaz. Hər hansı bir uyğun olsa belə, zəngi basmaq olmaz. Çünki bu oyun sürətlə oynanılır, birdən tələsərək zəngi basarsa hər hansı bir oyunçu, onda ona cəza olaraq digər oyunçu bu kartları götürür özünə. İndi isə biz oyunu bir oynayıb sizə göstərək. Rəng uyğunluğu var. Mən basdığım üçün birinci mən götürürəm. Daha sürətli oynayaq.